mən bunu edərəm, nə var ki burada, nə var ki etapındaydıq. Sürətimiz biraz əksikdir, bunun üzərində fokuslanmalıyıq. Özümü ekosistem oyuncusu kimi görürəm. Təsisçiyə dost yaxınlaşma olmalı. Buna tamamen investorların biliksizliyindən əlaqələndirə bilərik. Biz bunu Cənab Nazirlə də görüşəndə də müzakirə etmişdik. Özümü ifadə etmək üçün deyərdim ki, bir neçə sahənin toqquşmasında olan bir şəxsəm. Bunlar IT, texnologiyalar, innovasiya, biznesin inkişafı, effektivlik və investisiyalar. Bu sahələr üzrə təcrübəm olub, ən xüsusilə də uzun müddət, 13 il telekom sahəsində, Azercell-də strategiya və innovasiya rəhbərliyini etmişəm. Qalan müddətin böyük hissəsində innovasiyaya fokuslanmış bir insan. Hal-hazırda 9-10-cu ilin içindəyim ki, sırf innovasiya sahəsində məşğul olam. Effektivliyi çox sevirəm, efficient olmağa çox sevirəm. Resursların uyğun bir şəkildə daha çox fayda verməsini, daha çox effektiv olmasını çox sevirəm. Eyni zamanda da media sahəsini düşünürəm ki, gələcəkdir və biliklərimizi, öyrəndiklərimizi, təcrübələrimizi paylaşmağı sevirəm. Ona görə zaman-zaman daha tez-tez blogging edirəm, postlar paylaşıram, videolar paylaşıram ki, nələrsə paylaşıram, çünki o kontentlər davamlı olaraq internetdə qalacaq, kimlərsə faydalı olacaq. Faizlə demək biraz çətin olar, amma İlk dönəmlərdən baxanda indiyə qədər təbii ki də dəyişiklik olmalı idi və oldu. Sürətli mi oldu? Mən razılaşmazdım. Biraz xaotik deyərdim. Sağa getdik, sola getdik. Bu olmadı, o olmadı. Amma sanki artıq doğru yolun üstündəyik. Yəni sanki artıq hər kəs eyni dili danışmağa başlamışıq. Mən bu dönəmi bir neçə hissəyə bölərdim. 2018-ci ilə qədər bir dönəm deyərdim. Onun da tamamən bir xaosuydu. Yəni, hər bir təşkilat özü üçün bir innovasiya mərkəzi açırdı və hər kəs hər şey eləməyə çalışırdı. Sanki belə bir inanc vardı. Mən bunu edərəm, nə var ki burada? O nə var ki etapındaydıq. Daha sonra 2018-də nə var ki-nin reallığı ilə üzləşdik ki, bu o qədər də nə var ki deyil. Yəni, bir ixtisaslaşma tələb edir, həm də ki, ucuz bir şey deyil, bir bahalı bir şeydir. Ona görə artıq bazarda bir oyanma oldu və bunun əlavə bir effekti də oldu ki, bir çox dövlət təşkilatları artıq qərar verdilər ki, innovasiyanı direkt startuplarla biz işləməli deyilik, biz ortadakı oyuncularla işləməliyik. Bunlar akseleratorlardır, coworking mərkəzləri və s. Bu dönəmdən sonra artıq müəyyən qədər konsolidasiya baş verdi. İndiyə qədər də bir çox təşkilatlar artıq öz aralarında müəyyən funksiyalarını konsolidasiya, sinxronlaşdırmaya başlayıblar. Bitib mi? Xeyir. Hələ də bir çox mövzularda təşkilatlar öz aralarında qərar vermələri lazımdır. Bunlar həm dövlət təşkilatları, universitetlər, akselerator, inkubatorlar. Eyni zamanda da demək istəyirdim ki, startuplar tərəfdə də, supply tərəfdə, təklif tərəfdə də rəqəmlər artmağa davam edir. Çox keyfiyyətli startuplarımız formalaşmağa başlayıb, amma bunlar sayla kiçikdir. Yəni, bir 5-10 ədəd çox keyfiyyətli startup adı çəkə bilərik. Digərləri isə daha çox amatör, daha çox belə həvəsli segmentdədir. Təbii ki, də belə olması lazımdır, amma bu rəqəmləri daha çox böyütməyimiz lazımdır. Yəni, bizə yaxın coğrafiyalara müqayisə eləsək, biz əminliklə deyə bilərik ki, bizim daha da sürətlənməyimiz lazımdır. Sürətimiz biraz əksikdir. Bunun üzərində fokuslanmalıyıq. Bizim də əsas məqsədimiz odur ki, startuplarımızı eksport edə bilək. Yəni, təkcə kənd təsərrüfatı eksportu deyil, neft eksportu deyil, üçüncü eksportumuz, startup eksportumuz olsun. Təşəkkür edirəm. Əslində, ekosistem player, ekosistem oyuncusu deyə bir təbir var, bir termin var. Özümü ekosistem oyuncusu kimi görürəm. Ekosistemin daha çox enabler hissəsində, yəni reallaşdırılmağa kömək eləyən hissəsində görürəm. Buna görə yəni, daha öncəki dönəmlərdən Barama İnnovasiya və Texnologiya Mərkəzində deməli 6 il ərzində orada Azərbaycanın ən birinci və ən
böyük indiyə qədər yayılmış inkubasiya sistemini qurduq. 6-7 batch oldu, 200-dən çox startup oldu, yetişdirdik, çoxlu hackathonlar vəsait etdik, insanları edukat etdik. Və indiki halda da Coworking mərkəzi, Lütfüzadə Texnologiya mərkəzində və bunun üzərində artıq akselerasiya etapına edirik və akselerasiya etapının artıq təkcə lokal yox, eyni zamanda qlobal hissəsinə baxırıq, partnerlar və s. qururuq. Ona görə özümü daha çox İmran Bağırov olaraq, daha çox enabler hissəsində reallaşdıran, dəstək olan hissədə görürəm. Təbii ki, özümün də entrepreneurship fəaliyyətlərim olub, olur da, onlar da paralel olaraq gedir. Bəziləri bir çox uğursuz olub, bir kiçik hissəsi uğurlu olub. Amma bu insanın içində də davamlı nəsə bir yeniliklər eləməyə çalışırsa, mən də öz növbəmdə bu yeniliklərdən eləməyə davam edirəm. Gəlin, əvvəldən başlayaq. Deməli, investisiya sahəsində mənim təcrübəm çox erkən zamanlarda olub əslində. Bu, böyük investisiya dediyimiz investisiyadır. Bu, venture kapitalist deyil. Bu, mən o zaman neft fondunda çalışanda investisiya şöbəsində bilavasitə trader vəzifəsində idim və neft fondunun vəsaitlərini qlobal bazarları investisiya formasına qoyurdu. Amma bunlar daha çox fixed income bazarları idi, sabit gəlir bazarları idi, venture bazarları deyildi. Təbii ki, bir müddət sonra artıq mən venture mövzusuna gəldikdən sonra biz qərar verdik ki, okey, biz venture investisiyası qoymalıyıq. Buradakı rəqəmlər çox daha kiçikdir, özəl investisiyadır və bunların riski daha çoxdur. Çünki orada fixed income investisiyalarını işləyirdiniz. Faiz az idi, amma davamlı idi, güvənilir idi. Venture kapitalist investisiyalarında isə risk çoxdur. 95% bəlkə də udzmaq şansınız var, çox kiçik 3-5% qazanmaq şansınız var. Amma bu işin də əsası riyaziyyatdır, yəni çox sayda siz bu oyunu oynamalısınız ki, onlardan biri tutacaq və biri elə tutacaq ki, bütün sizin xərclərinizi kapatacaq. Bizim investisiya fəlsəfəmiz founder friendly olmasıdır. Yəni, təsisçiyə dost yaxınlaşma olmalıdır. Çünki investor dəstək olmalıdır təsisçiyə. Elə olmalıdır ki, təsisçi onunla münasibət quranda özünə rahat olsun. Bir çox hallarda bu səhvləri görmüşük ki, investor yaxınlaşıb startupın 50%-ni bizə ver deyil, yəni startupa. Buna razılaşanlar da var. Tamamilə yanlışdır. Çünki həm böyük faizdir, həm də ki, startup dünyasında bu faizlərdən söhbət getmir. Çünki növbəti investorları da bir şey saxlamalısınız. İnkişaflarını öldürüblər. Bunlar tamamilə investorların biliksizliyindən əlaqələndirə bilərik. Bir çox bu tipli problemlər olub. Bizim yaxınlaşmamız bu məsələdə elədir ki, biz startuplara baxırıq, onların dəyərləndirməsini edirik, onların qlobal potensialını dəyərləndiririk, xüsusilə də qlobal olmasına önəm veririk, çünki scalable olmalıdır və onlara convertible note və safe formatında investisiya veririk. Bu nədir? Pul ödədikdən sonra bilavasitə onlardan equity və ya payçılıq almırıq. Biz bu startupın dəyərləndirməsini daha sonraki etapa saxlayırıq. Bu, dünya standartıdır, bizim özümüzün icadı deyil bu. Amma bu, founderlara xoş gəlir, çünki onları əl-qolunu bağlamır, limitləmir. Və biz də bunu anlayırıq, bu formada edirik. Biz həm təzə başlamışıq akselerasiya proqramımıza. 3-4 ayda başlamışıq, artıq 2 startupımıza investisiyada qoymuşuq. İnvestisiyalarımız əsasən, dediyim kimi, qlobal potensial olmalıdır, traction olmalıdır, müştərilər olmalıdır və pozitiv gəlir qazana bilməsidir. Yəni, bir aylıq stabil gəlir formasına yetməsidir. Azərbaycanda uğurlu olması bizim üçün önəmlidir. Çünki inancımız odur ki, Azərbaycanda uğurlu deyilsə, öz doğma vətəndə uğurlu deyilsə, xaricdə qlobalda necə uğurlu olacaq? Bu bir fəlsəfi yaxınlaşmadır bəlkə də, amma özünü sübut edir həmişə. Dünyanın harasında olursunuz, olun, öz doğma yerinizdə uğur qazanmaq şansınız məncə çoxdur. Sualınızın digər tərəfi bu investorların Azərbaycana gəlib investisiya etməməsindəndir. Bəli, elə hallar olub və olur, az deyil. Amma iki seçim arasındayıq da, ya investoru çağırmayacaq,
o da gelmeyecek veya gelip biləcək, ama investisiya koymayacak. İkisinin arasında baxanda gelmesi daha yaxşıdır. Ama investoru çağıranda da biz emin olmalıyız ki, investorun qabağını ne çıxardacaq, hansı startuplarımızı çıxardacaq. Bu da bizim səhvimizdir ki, bəzən çox yüksək səviyyəli investoru dəvət edirik, onun qarşına çıxarda biləcəyimiz startuplarımız az olur və ya heç ümumiyyətli olmur. Məsələnin digər tərəfi isə investisiya mühitinin yaradılmasıdır. Ölkədə venture kapitalı haqqında qanunvericilik öz yerini tapması lazımdır. Doğrusu deyərdim ki, biraz gecikir. Biz bunu Cənab Nazirlə də görüşəndə də müzakirə etmişdik. Proses gedir, amma hələ də biz istəyərdik ki, biraz daha tez olsun. Müəyyən formada dünya təcrübəsini Azərbaycan tətbiq edilməliyik ki, investorlar öz pullarını rahat bir şəkildə gətirib Azərbaycana investisiya qoya bilsinlər və ya Azərbaycan startuplarına qoya bilsinlər. İnvestorlara sadəcə şərtlərə baxırlar, yəni bu sadəcə riyaziyyat kimi baxırsınız. Hansı garantiyaların var soruşur. Belə olsa necə olacaq? Belə olsa necə olacaq? Və biz bu suallara çox rahat bir şəkildə cavab verməliyik. Vergilər necədir? Bu necədir? Repatriation necədir? Pulumu sabahını çıxardığında necə olacaq? Bütün bu suallara biz açıq, transparent və rahat bir cavab verəndə investor da öz puluna görə rahat olacaq. Siz indi baxın, Ukrayna-Rusiya müharibəsi gedir və euro düşür. Euro nəyə görə düşür? Çünki investorlar Avropadan artıq pullarını çəkdilər, apardılar Amerikaya. Nəyə görə? İhtimal var ki, Avropa üçün hansı hadisələr baş verə bilər. İnvestor bu qədər hissiyatlıdır bütün hadisələrə. İndi düşünün ki, bizim halımız da necədir? Bütün hər şeyə diqqət edirlər. O qədər əmin olmalıdırlar ki, gəlsinlər burada investisiya qoysunlar. Bizim də işimiz odur ki, öz tərəfimizdən bu əminliyi yaratmaq, qanunvericilik səviyyəsində, institusional səviyyədə, yəni şirkətlər, təşkilatlar və şəxslər səviyyəsində. Bu mövzularla görəcəklərimiz, işlərimiz var. Ona görə də yəni çox çalışmalıyıq, daha çox çalışmalıyıq, belə deyim. Təşəkkür edirəm. Mən bir dostum Amerikadan gəldi və birinci dəfə bizim mərkəzimizi gördü. Dedi ki, siz təkcə Azərbaycanın yox, regionun WeWork-üsüz. Dedim, okey, bu tərif daha rahat bir izah edilir. Kimsə sorsa kimsiniz? Deyə bilərəm ki, Azərbaycan və regionun WeWork-ü kimi deyə bilərik. Bəli, doğru deyirsiniz. Azərbaycanda bizdən öncə də coworkingləri var idi, indi də var. Bir çoxu bağlandı, bir neçəsi var, davam edirlər. Amma həqiqətən Lütfüzadə Azərbaycanda coworking mədəniyyətinin bir startupıdır və bu scale-də, bu ölçüdə indiyə qədər heç kimsə bunu etməmişdi. Yəni, misal üçün deyim, bizim ən yaxın rəqibimiz 50-60 yerlik bir masa təklifi ilə ortadaydı. Biz bazara daxil olduqda 350 ilə girdik. Yəni bir 5 dəfə, 6 dəfə daha böyük bir həcmlə girdik, daha böyük investisiya ilə girdik və ən önəmlisi tamamilə özəl investisiya idi bunlar. Yəni dövlətdən maliyyələşdirilmiş, ucuz pullar və s. deyildi. Yəni hansı grant almış deyildik. Bildiyiniz banka gedib kredit çəkib və bu kreditlə edilmiş bir fəaliyyət idi. Əlbəttə ki, bütün bunun riskləri var idi. Sağ olsunlar, bank tərəfdə bizə güvəndi ki, bizim bu biznes modelimiz işləyəcək və biz A qrupla birlikdə bu layihəni təsis elədik və 7 ay içində, qısa müddət içində özünü doğrultdu, yəni açılışdan. Amma doğrusu çətin dönəmə düşdük, pandemiya dönəminə düşdük, müharibə dönəmi oldu və s. oldu. Biz özümüzü bəli, startup kimi görürük. Məntiqimiz də startup məntiqidir. Böyük komandamız yoxdur, bəlkə də gördünüz, yəni 2-3 nəfərlə bir məkan idarə olunur. Çoxlu eksperimentlər edirik, çünki bu scale-də nəyin doğru, nəyin yanlış olduğunu bilmək heç kimsə yoxdur. Yəni, kitabı yoxdur ki, oxuyasan ki, bu necə işləyəcək, özün eksperiment eləməlisən. Biz bunu promote edirik, coworkingi. İstəyirik ki, Azərbaycana çoxlu açılsın. Hətta açılan coworkinglərə özümüz gedirik, deyirik ki, gəlin sizə dəstək olaq. Yəni ki, bu coworking bazarı o qədər böyükdür ki, tələb o qədər böyükdür ki, hər kəsə bu bazardan yetəcək. Əsas odur ki, biz bazarda tək olmayaq. Əvvəl-axır coworking mədəniyyəti insanlara gələcək, böyük şirkətlər artıq öz ofislərini saxlamaq mənasız olacaq, daha effektiv, daha mühit olan bir yerlərə gəlmiş olacaqlar, o da belə yerlərdir. Biz artıq ikinci məkanımızı açdıq. Yəni, bir il yarım sonra ikinci məkanımız açıldı. Hal-hazırda həmin məkandayıq, demək ki, Tavarda, Lütfüzadə Texnologiya Mərkəzinin Xətai filialı deyirik, LTCX deyirik biz bura. Və demək istəyirəm ki, bizim buradakı gələcəyimiz nədir? Biz bunu işi bir neçə etapa bölmüşük. Birinci coworking layer-ı, bu layı. Daha sonra acceleration, biz artıq acceleration-a başladıq. Və onun üzərində ki, investisiyalar. Addım var, addım irəliyirik. Yəni, tələsmirik, çox qabağa qaçmırıq. Böyük sözlər vermirik. Ay dünyanı xilas edəcək demirik. Addım var, addım. Amma
dediyimiz sözün arkasında durabileceğimiz vəziyyətdə edirik. Çalışırıq tamamen şeffaf olaq. Yani dediğim gibi, bize bakanda o güvenimizi sözümüzde gösterebilirik, əməlimizde gösterebilirik. Nasıl məqsədimiz budur?